Elhamdülillah ve salatu ve selamu ala Resulillah amma ba'd. Aziz müsəlmanlar, Ramazan ayında ən çox soruşulan suallardan biri də xəstə kimsənin orucu haqqındadır. Məlum olduğu kimi, xəstəliklər iki qismə bölünür. Sağalan xəstəliklər və sağalmayan xəstəliklər. Sağalan xəstəliklərə gəldikdə, belə bir xəstəliyə düçar olan kimsə başqa günlərdə sağaldıqdan sonra həmin günlərin əvəzini qəzasını tutur. Sağalmayan daimi xəstəliklərə düçar olan kimsə isə hər günün əvəzinə bir kasıbı yedizdirməlidir. Uca Allah Quran-ı Kerimdə buyurur, فَمَنْ كَانَ مِنْكُمْ مَرِيضًا اَوْ عَلَى سَفَرٍ فَعِدَّةٌ مِنْ اَيَّامٍ اُخَرٍ Sizlərdən xəstə olanlar və səfərdə olanlar həmin günlərin miqdarında başqa günlərdə oruç tutsunlar. Sonra isə buyurur ki, وَعَلَى الَّذ۪ينَ يُطِيقُونَهُ فِدْيَةٌ طَعَامُ مِسْكِينٍ Sonra isə deyir ki, oruç tutmağa taqəti olmayanlar isə hər günün əvəzinə bir kasıbı fidyə olaraq yedizdirməlidirlər. Və alimlər deyirlər ki, oruç tutmağı məşəqqətlə, çətinliklə bacaran xəstə kimsə ən üstün olan odur ki, o oruç tutmağı tərk etsin. Və ola bilər ki, insan özünə zərər verdiyini bilə-bilə oruç tutsun və hətta harama qədər gedib çıxa bilər. Yəni, hətta insan məlum olduğu kimi dinimiz zərəri qadağan edir, ziyanı qadağan edir. Ona görə də insan oruç tutmaqla bilsə ki, artıq sağlamlığı şiddətli şəkildə ziyan görəcək, artıq o insan oruç tutmaq onun üçün haram da ola bilər. Çünki şəriət zərər verməyi, ziyan verməyi qadağan edir. Və İnsanın üzərinə düşən odur ki, xəstə olan kimsə bilməlidir ki, Allah Taala onun üçün asanlaşdırmışdır və o Allahın rüxsətindən, bu asanlaşdırmasından istifadə etməlidir. Necə ki, İmam Əhmədin İbn Ömər radiyallahu anh da rivayət etdiyi hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, İnna Allaha yuhibbu ən tu'tə ruxasahu kəmə yakrahu ən tu'tə məsiyyətəhu. Həqiqətən də deyir, Allah, yəni qulun rüxsətlərdən istifadə etməsini sevər, necə ki, qulun günah etməsini xoşlamaz. Yəni, Allah Taala asanlaşdırıb rüxsət veribsə, bundan yararlanmaq lazımdır. Və o hədis İrval Qalildə səhih əsər isnadla rəvayət olunmuşdur. Və həmsinin də Buxar və Müslümin Ayşə radiyallahu anhədən rəvayət etdiyi hədisdə, rəvayətdə Ayşə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi ve sellemin halını vəsf edərək deyir ki, Allahın elçisi sallallahu aleyhi ve sellem iki iş arasında seçim etmək zorunda qaldığı zaman günah olmadığı müddətcə bu iki işdən daha asan olanını seçərdi. Və İmam Nəvəvi rahmehullah bu rəvayətə qeyd olaraq deyir ki, bu rəvayətdə bəzi faydalar var. Bu faydalardan biri də odur ki, haram və məkruh olmadığı müddətcə insan işlərdən daha asan və daha mülayim olanını seçməlidir. Məkruh deyildikdə, yəni bəyənilməyən, xoşlanmayan edilməsi, tərk olunması daha məsləhət olan əməl qəsd olunur burada. Yəni, haram və məkruh olmadıqca işlərdən daha asan olanını seçirsən. Daha asan olanını, daha uyğun olanını seçirsən. Və xəstə kimsələrin daha halı belədir, Allah təala onlar üçün asanlaşdırmışdır. Və İmam Əl-Qurtubi rahimahullah buyurur ki, xəstə olan kimsənin halı İki cürdür. Yəni, xəstələrin halı iki qismə bölünür. Birinci qism o kəslərdir ki, heç cürə oruç tutmağa taqətləri yoxdur. Və bu cür kimsələrin oruclarını açmaları vacibdir. Yəni, oruç tutmaları gərəkmir. Oruclarını açmaları vacibdir, deyir. İkinci qism insanlar isə çətinliklə və məşəqqətlə zərər görərək oruç tuturlar. Bu cür insanların isə orucları oruç tutmağa tərk etmələri müstəhəbdir. Yəni, bəyənilir ki, oruç tutmağı tərk etsinlər. Ona görə də bəzi yüngül xəstəliklər ola bilər ki, insan istəyir oruç tutsun. Təbii ki, lap yüngül xəstəliklər ola bilər, insan tuta bilər. Bu qadağan deyil. Lakin elə xəstəliklərin əksəriyyəti sağlam xəstəliklərdə rüxsətdən istifadə etmək daha bəyənilən əməldir. Necə ki, həmçinin İbn Hüseymin Rahmanullah deyir ki, bəzi xəstə insanların yol verdikləri xətalardan biri də budur ki, onlar zərər gördüklərini bilə-bilə oruca davam edirlər. Və bu, onların etdikləri
xatalardan biridir və onlar Allahın onlar üçün asanlaşdırmasından, ruxsətindən istifadə etməlidirlər. Bu qədər, ümid edirəm ki, faydalı olar. Daha düzünü Allah bilir. Və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi əcməin.